İranda İndiyədə 78 milyon 800 min nəfər yeni koronavirus testindən keçib. Bu barədə İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Naziri Səid Nəməki deyib. Nazir bildirib ki, onların 547 min nəfərində bir sıra simptomlar aşkarlanıb. 74 min nəfər isə səhiyyə müəssisələrinə göndərilib. Onun sözlərinə görə 74 min nəfərin 8000-i isə xəstəxanalara aparılıb. 3000 nəfərin xüsusi şəraitdə saxlanması və ya müalicəyə ehtiyacı olduğu müəyyənləşib. İranlı nazir ölkədə yeni koronavirusa yoluxmanın artmaqda olduğunu və aparılan testlər nəticə əsinə növbəti günlərdə virus daşıyıcıların artacağını deyib. Qeyd edək ki, İranda indiyədək 23.049 nəfərin yeni koronavirusa yoluxması, 1812 nəfərin ölməsi və 8276 nəfərin sağalması təsdiqlənib.